Ay doktorum, sağalıb qaynana. Dedim bir xoş xəbəri Sağolun. sizdən də alsınlar. Hə, Mira xanım? Vəziyyəti yaxşıdır. Artıq günün müəyyən saatlarında oksigenlə açırıq. Şükürlər Oksigen olsun. istifadəsini tamamilə azaldı. Şükürlər olsun. Və artıq eşi nazala keçib, yəni bir Nazala faiz. keçmişik, bəli, Artıq... 1 litrlə oksigeni veririk. Onu da günün çox saatini açırıq. Oksigensiz artıq hərəkət eləməyə başlayır, Şükürlər olsun. durub, gəzir. Ay doktorum, camaat mənə yazır. Sizə yazırlar, düşə bilmirlər. Doktorumuz çox məşğuldur. Təbii ki, o özü də işləyir, həm 4-ə 5-ə kimi. Ondan sonra baxmağa çox zor olur. Düşünün, o da xəstələrə köməklik eləyir. Amma xahiş edirəm, xəstə tapşırmaq məsələsi ilə bağlı doktora yazmayın. Çünki Mira xanım dedi ki, valla mənim elə bir şeyim, imkanım və ya səlahiyyətim yoxdur. Yəni, müalicədə köməkliyi eləyə bilir istiqamə. Nə qədər adam mənə təşəkkür yazır ki, sağ olsun Mira xanım dediyi analizləri elədi. Onlayn belə olsa kömək edib bizə. Yəni Mira xanım vurğuladığı kimi ki, məsələn xəstəxanaya yerləşdirmək istəyirik. Yəni Mira xanımın belə bir səlahiyyəti yoxdur ki, hansısa bir xəstəxanaya yerləşdirsin. O sadəcə müalicə həkimidir, müalicə eləyir və bu barədə indi bacardıqca onlayn şəkildə bacardıqca qəbulunda görüşərək sizə köməkliyi eləyə bilər. Amma Allah bütün xəstələrə şəfa versin. Amma Mira xanımın yəni imkanı daxilində, səlahiyyətində bu yoxdur. Deyir, mesaj bu barədə çox gəlir mənə. Amma neçə rəfiqəsiz, Allah ürəyinizə görə versin sizi. Çoxlu qohumlarınız mənə yazır. Yoldaşınız tərəfdən, özünüz tərəfdən. Hər kəs sizi çox sevir, sizinlə gurur duyur. Tələbə yoldaşlarınız, məktəb dostlarınız, qonşularınız. Fəxr edirik ki, belə Azərbaycanlı xanım var. O bizi bir sözlər ağzımda dolub uca danışa bilmirəm də. Bizim o möcüzə qadınımız var, bizim o anamızı cəldə. Doktorumu çox görünmək istəmirəm, o canım Mirzadə doktorum, canım Mirzadə xanım. Allah sizdən razı olsun doktorum. İndi bilirəm bütün bu COVID xəstələr sağalmazlar, hamısı sizə yazacaq. Amma nə qədər gücünüz çatır köməyin bu millətə, bax sizin kimi vicdanlı həkimlər lazımdır. Bir də həqiqətən də olmaz deyən həkimlər. Olmaz deyən həkimləri utandırdınız doktorum. Çox sağ olun. Bax gənc kadr, gənc doktorumuzdur amma əlləri qızıldı. Bizim ümidimiz belə düşən yerdə o bizim əlimizdən tutdu ki, narı çıxam yox, eləyəcək, cəhd eləyəcək, bunu da alındıracaq. Çox sağ olun. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Bayaqdan nə qədər öpmüşəm, qucaqlamışam. Day, yazıq, bütün COVID şərtlərini pozmuşam. Yazıq, öyrəşib onsuz COVID xəstələrinə işləmək. Allah sizdən razı olsun doktorum. Allah elədiyiniz o gözəl ailənizin qarşısına çıxsın. Ömür boyu dua. Şükür Allahım, ama şükür. Mədəmizdə okurdun da. Allah səhə bizə bağışladı. Ay, mama. Allah dualarımızı qəbul etdi. Zəhmətimizi yerdə qoymadı. Səhə bizə bağışladı. Ay, mama. Amin. Səhə dayı Bakıya, Astaraya göndərəməyəcəm. İşte, ancaq yayıcıda görəcəksən oranı üzü. Sən ayağından bağlayacağım bura. Yeni ildə oturacaq, o ləvəncini qəşəng bişirəcəksən, bizə yedizdirəcəksən. Hinduşkarı göndərərik bura. Böyük hinduşka buraya Allah. Həkim deyir ki, 40% düşməli idi, 250 idi göstərəcək. 70 olub, 250-dən 70-ə düşüb. 40% 40 pillə düşməli idi. Elə bir 250 isə 210 olmalı idi. Səndə 70 olub. Xəstələrə şəfa versin, həyatın dəyişənlərə rəhmət eləsin. Düzdür, bu həyatdırsa ölüm də var, indi ölüm. Covid-lə gələ bilər, qəza ola bilər, bu qaçılmaz bir şeydir. Ancaq o zəyində şeydir. Kömək ver. Ümidim yox, ya Allah, şükür. Şükür sənə Allah. Mama qonaq gəlib bizə. Canım doktor. Şükür. Şükürlər olsun. Mənim həkimim Mira sağ. Mira. Mira xanım, Mirzadə xanım. Allah. Yuxarıda Allah, aşağıda olan məni. Çiz məni sağ olsun. Can, şükürlər. Bu günlər də gördük. Axır otaqdan çıxıb gəzə bilirsən. Şükürlər əmin ol. Can. Nə qədər? Şükür. Şükür ay mama. Şükür. Bu günü o qədər gözləyirdik ki. Belə şükür. Şükür. İnanmadım. 14 neçə idi? Maşallah, saturasiyanda 94. Maşallah olsun oksigenin.
Biz de oksijen balonumuz da zayıfındandı ya. Ama bu oksijen balonunun gücü ne kadar olar Mira Hanım? Necə? Bu gücü ne kadar olar bu hava balonu, oksijen balonunun?